Yeni il və dünya Azərbaycanlılarının həmrəyliyi günündə əfsərəncamının imzalanması ertələnə bilər. Səbəb isə pandemiyadır. Sonuncu əfsərəncamı 2019-cu ilin Novruz bayramında verilib. Bu səbəbdən də komissiyaya həssiz sayda müraciətlər daxil olub. Həmin müraciətlərin müzakirəsi və araşdırılması vaxt tələb edir. Hazırda komissiyanın katibliyində həmin müraciətlərlə bağlı gərgin iş gedir. Komissiyanın 18 üzvünün indiki pandemiya şəraitində toplaşması və iclaslar keçirilməsinə problem yaradır. Bütün hallarda əfsərəncamının verilməsi Prezidentin konstitusion səlahiyyətlərinə aiddir və ölkə başçısı bu hüququndan istənilən vaxt istifadə edə bilər. Tanınmış hüquq müdafiəçisi Novella Cəfəroğlu açıqlamasında bildirib ki, əfvin dekabrda yox, martda veriləcəyi ilə bağlı onlarda xəbər yoxdur. Start. Bizə deyilib ki, əfsərəncamı dekabrda olacaq. Bizim siyahıda 37 nəfər var, amma həbsdə olan İslamçıların da azad edilməsi üçün müraciətlər ünvanlamışıq. Azərbaycan vətən müharibəsində zəfər çalıb və cəmiyyətin bütün təyərqələrində bu sevinç hissi ilə qarşılanıb. Biz cəmiyyətdə sülh və barışığın tərəfdarı kimi həbsdə olan siyasi motivlərlə tutulan insanların da azad edilməsini xahiş etmişik. Bizə əfvin dekabrda olacağını deyiblər. İnanmıram ki, Novruz bayramına qalsın. Statın sonu.